Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Türkiye'nin Sirt şehrinin Pervari rayonunda PKK terror gruplaşmasının hərbi hissəyə uzun çaplı silahlarla ateş açması nəticəsində bir kənd qoruyucusu həlak olub, biri isə yaralanıb. Report Tırt Haberə istinadən xəbər verir ki, bu barədə Sirt valiliyi məlumat yayıb. Hadisə Pervari rayon jandarma komandanlığının nəzarəti altında olan Doğan kəndində yerləşən Dəyirmandaş hərbi bazasında baş verib. Bölgədə terrorçulara qarşı əməliyyat davam edir. Əlavə məlumatlar veriləcək. Gəncə şəhərində yanğın hadisəsi olub. Bu barədə Oxu 24 gün Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Məlumata görə, Kəpəz rayonunda 4 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində ümumi sahəsi 50 kvadrat metr olan 2 otaqlı mənzili mətbəxinin yanar konstruksiyaları 10 kvadrat metr sahədə yanıb. Yanğın zamanı 10 nəfər bina sakini yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Mənzil yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.